ana, nigaran qalma, mən yaxşıyam, mənim nigaran Süleymancıq səndəndir. Mən istəyərəm ki, siz yaxşı olasınız. Sonra axırını şeirlə yazır. Deyir, evdə yaraşıqsan, otaqda nursan, oyanan günəşdən ayana, sən daha görsən, milyon il oğlunla yaşayar olsan, deyiləm mən səndən doyasanam. 41 illik müəllimlik stajı olan Almaz Orucova oğlu Əziz Orucovun həbsxanadan göndərdiyi məktublardan birini oxuyur. Bu ilin mayında həbs olunan Kanal 13-ün rəhbəri Əziz Orucova qanunsuz sahibkarlıq və vəzifə səlahiyyətlərindən sui-istifadə maddələri ilə ittiham verilib. Oğlu həbs olunan gündən bəri Almaz xala hər gün gündəlik yazır, ürəyini bu dəftəri boşaldır. Dekabrın 15-də Əziz Orucova hökm oxunub. Prokuror durdu, 7 il iş istədi. Yenə pis oldum. Sonra hərə bir tərəfdən dedi ki, prokurorun istəməyinə deyil, məhkəmə bəlkə elə ona icbari iş verib buraxacaqdı. Heç ana, narahat olma, narahat olma. Biraz mən də rahatlaşdım. Sonra məhkəmə oldu. Məhkəmədə durdular, vəkillər də danışdılar, hamısı çıxış elədilər. Hər birisi bəlkə də yarım saatdan çox çıxış elədilər. Və əzimin heç bir günahı taqsiri olmadığını dedilər. Günahı olmayana 6 il işimi verərlər. Bu hökumət elə eləyib ki, mənim balamın biri olub qürbətdə, biri də həbsdə, zindanda. Bir anıya bundan ağır cəza olarmı? Əziz Orucovun həyat yoldaşı Lamiyə Orucova Kanal 13 internet saytına əlavə proqramdan istifadə edərək daxil olur. Çünki sayta giriş ölkə ərazisində məhdudlaşdırılıb. Qeyri-rəsmi şəkildə may ayından bloklanıbdı. Əziz müəllimin həbsindən dərhal sonra sayta giriş bloklanmışdı. Hər tərəfdən blokadaya salmaq istəyirlər. O bizim gücümüzü göstərir. Mən bununla qürur duyuram, qoy bağlasınlar. Oradan bağlayacaqlar. Digər tərəfdən ki, çıxışlarımız var, çox şükür. Sosial şəbəkə üzərindən, YouTube üzərindən. Bunların özü böyük bir gücdür. Müharibənin ortasında silahı qoyub geri qaçmaq olmaz. Udana qədər irəli getmək lazımdır. Udana qədər yox, məhz udana qədər. Bu döyüşü udana qədər tam sürətlə irəli getmək lazımdır. İndiki məqamlardakı heç bir halda kanal təbii ki, fəaliyyətini davam etdirəcək. Lamiyə Orucova məhkəmə qərarının gözlənilən olduğunu və qərarla bağlı şikayətin lazım olacağı təqdirdə Avropa Məhkəməsinə qədər daşınacağını deyir. Həmin belə deyək, situasiyanı tək əziz müəllim deyil, Almaz xanım, mən də yaşayıram və toplamda bizə 18 il hökm oxundu. Mən hər zaman fəxr eləmişəm əziz müəllimlə, bu gün də fəxr eləyirəm. Heç kəs bizim haqqımıza deyə bilməz ki, şərəfini satmışlardı. Qürurunu satmışlardı, alçaqlardı, bəlkə də qeyri-etik səslənəcək bu ifadələr. Bu ifadələr məhz bizim arxamızca deyilməyəcək. Bax, bununla mən qürur keçirəm. Ona görə o verilmiş 6 ilin heç bir önəmi yoxdur mənim üçün. Nə də ki, əminəm ki, Əziz üçün də biz dünən Nərməzlə görüşdük. O da eyni ilə dedi ki, Lamiyyə, mənim üçün heç bir önəmi yoxdur. Yeni ildə hansı əhval-ruhiyyə ilə qarşılasan, elə də yola salırsan. Dedim, qoy. Nikbin olaq. Ona görə bu yolkamızda qurdum. Yoxsa yolka qurası, şənlik eliyəsi, nə bilim, bayram keçirəsi əhvalda döyülmüş. Bu 2018-ci il bütün xalqımıza, vətənimizə, millətimizə, hamımıza, o cümlədən bizim ailənin özünə də uğurlu, xeyirli il olsun. Uğur gətirsin, inşallah.